Bəzi seçki məntəqələrində müşahidələr aparmışıq. Yaradılan şərait seçki məcəlləsinə uyğundur. Seçki qabağı, eləcə də seçki günü görülən işlər barədə məlumatları Bakıdakı missiya mərkəzinə ötürəcəyik və yekun nəticə orada müəyyənləşəcək. Nuxçıxan xəbər verir ki, bu fikirləri jurnalistlərə müsahibəsində ATƏT-in uzunmüddətli müşahidəçisi İnqo Butner deyib. İnqo Butner bildirib ki, bu il yanvarın 14-dən başlayaraq Naxçıvanda Mərkəzi Seçki Komissiyasının, medianın və digər təşkilatların nümayəndələri ilə görüşüb, seçkilərin ədalətli, şəffaf keçirilməsi üçün yaradılan şəraitlə yaxından tanış olub. Rusiyadan olan beynəlxalq müşahidəçilər Aleksandr Lavruxin və Sergey Polyakov, həmçinin MDB-dən olan digər beynəlxalq müşahidəçi Mikhail Zubarov seçki ilə bağlı öz fikirlərini bildiriblər. Первый раз в качестве международного наблюдателя. Naxçıvanda ilk dəfədir oluram. Məntəqələrdə yaradılan şəraitlə yaxından tanış olmuşuq. Ordubad rayonunda bir neçə seçki məntəqəsində müşahidələr aparmışıq. Yaradılan şərait seçki məcəlləsinə uyğundur. Qarşılaşdığımız insanlardan çox isti, mehriban münasibətlər gördük. İstəyirik ki, seçki bitdikdən sonra Naxçıvanla daha yaxından tanış olaq. Bütün proseslərə şəxsən özümüz nəzarət etdik. Hər şey qaydasında idi. Yəni, seçki məcəlləsinə uyğun təşkil olunub. Seçki vaxtında başlandı. Rusiyadan gəlmiş müşahidəçi kimi deyə bilərik ki, biz olduğumuz yerdə heç bir qayda pozuntusuna rast gəlmədik. Arzu edirəm ki, seçicilər ən layiqli namizədi seçərlər. Azərbaycana ilk dəfədir ki, səfər edirik. Biz böyük bir heyət ilə gəlmişik. Əsas məqsədimiz seçkiləri izləmək, müşahidə etmək və sonda ümumi nəticələrə baxış keçirməkdir. Biz bir çox seçki məntəqəsində olduq. Yaradılan şərait, seçkilərin fəallığı və insanların səmimiyyəti bizi məmnun etdi. Seçkinin gedişində heç bir qayda pozuntusuna yol verilməməsinin şahidi olduq. Əlbəttə ki, seçkilər haqqında ümumi qərar günün sonunda deyiləcək. Əsas fəaliyyət istiqamətlərimiz buradakı seçki qabağı və seçki günü prosesi izləmək, eləcə də aidiyyəti təşkilatların nümayəndələri ilə görüşlər keçirməkdən ibarətdir. Hələlik, Naxçıvanda yerləşən 7 dairə seçki komissiyasının üçündə olmuşuq. İmumi müşahidələrimiz ürəyə çandı. İmumilikdə bu günə də keçirilən görüşlərdən, görülən işlərdən çox məmnunuq. Qeyd edim ki, bundan öncə 3 dəfə Azərbaycandakı seçkilərə qatılmışam. 2018-ci ildə keçirilən prezident seçkilərində müşahidəçi qismində iştirak etmək üçün Naxçıvan Muxtar Respublikasına gəlmişdim və Şəhərur Sədrəy Seski İdarəsi üzrə müşahidələr aparırdım. Həmin vaxt fürsətdən istifadə edib Naxçıvanın təbiət abidələrini də gəzmişdim. Bu dəfə imkan tapa bilsəm, daha çox yeri gəzmək istəyirəm. Mən Azərbaycanda seçki prosesində beynəlxalq müşahidəçi qismində iştirak edirəm. Seçki elan olunan müddətdən sonra bir neçə seçki məntəqəsində seçkini müşahidə etdim. Ümumi nəticələr barədə sabah ətraflı mətbuat konfransında məlumat verəcəyik. İndiyə kimi neqativ hallar rastlaşmamışıq. Seçki prosesi qanuna uyğun həyata keçirilir.